Deməli Kamilin videosuna yazıblar ki, o biri cibinə də baxın. Kamil qoy. Bax. Bax mən. Sən işə saxla. Hara telefonun? Burada deməm. Əsl telefonu birinci ən çox işlətdiyim. Birinci yəni ki, mən bir dənə telefonum var. Bir dənə dəqiq olsun. Hardan bax? İcazə ilə baxıram ha. Nə mənim biləsən, məndə yoxdur telefon deyəndə ki, Bir. abi bir dənə Arxa cibi. İki. İki dənə də. Mənim orada Harda? Hələ bu cür Üç. sayılır da mənə. Üç. Biri də. Bu da başqa adam. Mənim də öyle. Mənim bu başqa şey. Neçə oldu? Sonra itirdin. Bir şey ona görə. Bu, sən maşın alverçisi deyildin. Hayır, indi Birazdan şəxsən telefon aldım. telefon var. Birazdan sən cibindən iPhone 16 zat da çıxacaq, hə? Ha, bir dəqiqə ha. Buyurun. Uşaqlar, mən 1400 baldan ümidimi kəsmişəm. Gəlin yığın götürün də. Birbaşa özüm gəlirəm. Kim 400 bal toplasa bu iPhone ona söz vermişik, amma ondan ötürü bizim qrupa qoşulması mütləqdir. 055 597 0151-ə yazıb son günlər qrupumuzda olsa bu iPhone-u bizdən apara bilərsiniz. Evet. Blokda 400 yığana iPhone söz vermişik. Rəhman amma alverçi deyil, alverçi. Sağ ol, Ləqən, sağ ol.